Xəbər verdiyimiz kimi ötən gecə xalq artisti Arif Quliyev vəfat etdi. Bir az xəbər verir ki, aktyorun ölümü hər kəsi kövrətdi. Doğulandan əzab-əziyyət çəkən sənətkar hər zaman insanların üzünü güldürsə də öz gözlərində sanki həmişə kədər daşıyırdı. Elə vəfatı da doğum gününə 10 gün qalmış oldu. Arif Quliyev sosial media hesabında son paylaşdığı videosu da izləyicilərin diqqətini çəkib. Aktyor Fərdə Xudaverdiyev ilə görüntülənən videoda da hər kəsə can sağlığı arzu edir.